Salam, recording da başladı. Zoom eleyeyim yoksa besti bu ekran. Sizde. Zoom oldu. Yaxşı olar. Bir tane daha. Bir balada da olsa bir. Şimdi. Helal bir yaxşı. Ha, evet. Hoş gördük yoldaşlar. Olabilirsin ki aramızda yeni qoşulanlar var. İlk önce biz burada ne edirik onu izah edelim. Ve daha sonra da mühteşem ikinci epizodumuzu başlayalım. Demek bizim ideyamız bundan ibarətdir ki, bir sadə Flask Framework ve sadə API yazaq. Lakin bunu clean arxitektura ve test driven development ile eləyəcək. Yəni dünya standartına olduqca yaxınlaşdıracağız. Daha sonra API'miz bittikten sonra biz onu deployment'a hazırlayacağız ve fəqani onu AWS'a necə deyək ki CI ile auto deploy, auto testler vesaire necə qoşacağız onu göstereceğiz bize. Keçen birinci epizodda biz başladık API'mizi yazmağa ve domain modellerimizi daha sonra servis layer'ımızı artık yazdık bitirdik. Lakin bunu da hepsini tabii ki test driven development'a yani TDD ile ilerledik. TDD nedir? Bir, ilk önce de böyle bir hatırlatma edeyim. Daha sonra da yine kodumuzu yazmaya devam edelim. Test driven development'da bir yanaşmadır. Software engineering'de software'ın necə yazılması hakkında bir paradigmadır deyə bilərik. Bunun ilkin şərti odur ki, kodu yazmamışdan əvvəl onun testini yazmalıyıq. Niye böyle bir anlayışı getiriblər? Çünkü əks təqdirdə hazır olan yazılmış koda biz nə test yazacağız, nə də ki bir müddət sonra çox kod yazdıqdan sonra ona test yazılmasını artıq gecikmiş oluruz. Bu mənada test driven development önəmlidir. Bir sıra dəyər qatır TDD anlayışı. Tim daxili kod dəyişmə anlayışı var ki, əgər sizde de olubsa bu. Məsəl üçün, təzə requirement gəlir və insanlar kodu dəyişməyə çalışırlar. Requirement'i dəyişməyə çalışırlar. Yenilik əlavə eləmək istəyirlər. Amma həmçinin qorxurlar. Çünki birdən qırıb dağıdarıq. Birdən işləməz. Ondan olacaq. Yəni bir inamsızlıq var. Həm tim üzvləri arasında həm də ümumiyyətlə proyektdə yazılan koda qarşı. Yəni bu da gətirib çıxarır ki, relizlər çox aşağı aralıqlarla yuxarı aralıqlarla olur. Yəni deyək ki, gözləyirlər, yığırlar, ayda bir dəfə release edirlər. Və ya da deyirlər ki, məsələn, belə bura işləyir, buna toxunma. Biz bilmirik bunun nəticəsində olacaq. Buranı dəyişsək, ümumiyyətlə hər şey qırıb dağılacaq və s. TDD bunun qarşısını alır. İkinci verdiyi bir istəyirəm. Verdiyi bir üstünlük, özelliği budur ki, sizde yuxarı test coverage əmələ gəlir. Yəni kodunuzda test olmamış hissələr aradan çıxır və test yazdıqdan sonra da maksimal sürətdə siz clean koda yaxınlaşmış olursunuz. Çünki TDD-nin birinci hissəsi odur red, yəni test yazırıq, test fail olur. Green, elə kod yazırıq ki, həmin testi keçirir və refactoring. Həmişə bizim vaxtımız olur ki, kodu geri qayıdıb refactor edək. Bu da çox önəmli bir şeydir. Yəni yüksək kod standartını çatmaq üçün clean koda və clean arxitekturə giriş TDD-dən başlayır. Bu bizim giriş monoqumuz. Və TDD nədir? İndi varam ki, anladım. İndi isə mən sizə bütün software'nin başına gəlmiş hadisəni danışıram. Ondan danışaq nədir? Günlərin bir günü biznes gəlib deyir ki, bilirsiniz nədir? Əslində bizim JPEG və PDF-imizin unikal ID'si olmalıymış. Ama siz onu yazmamışsınız. Yani, requirement'da yok idi. Veya da sprint'e təzə geldi. Biznes yeni tələbədir vs. Ne zor ad qoyub don geyindirməklə asılı olmayaraq bu elə bir ki bizim üzərimizə qalan bir öhdəlik kimi baş verir. İndi nədir? Niyə bizim bir kodumuz deyək ki bir ID'miz, UI ID'miz olmalıdır? Ben upload olunmuş veya da convert olunmuş JPEG ve PDF'leri fərqləndirməliyəm.
Və bunu da deyək ki, ID ilə sorğu göndərirəm. Həmin ID ilə də geri götürürəm və ID üzərindən artıq mən əməliyyatlar aparıram. Əgər bizdə testlər olmasaydı, sözsüz biz neynəmiş olacaqdıq? Çox yüksək qorxu hissə keçirmiş olacaqdıq. Belə ki, görəsən ki, peki dəyişsəm nə olacaq, nə baş verəcək? Gəlin mən sizə onu göstərim ki, həqiqətən də testlərin var olmağı nələrdən qoruyur bizi. Deyirik ki, bir təzə branş açırıq. Belə bir söz deyirik. Və deyirik epizod Flask API. Təzə branşdayıq və mən UID-dən istifadə edirəm. Mən ilk kodumu yazanda deyək ki, UID az kodu belə yazıram və deyirəm ki, bir JPEG-in bir kodu var və onun tipi UID UID-dir. Yəni indi bir dənə balaca dəyişiklik ilə düzdür. Çox gözəl. Mən indi deyirəm ki, poetry run. Nə oldu yenə? Ola bilsin. Kesin bu neydi? Yoldaşlar demişti ki neyse elə. Export eliyinde zahmet Ha, olmasa. elədim, elədim. Ha, və salam. Çox gözəl. İndi baxın. Bizim hal-hazırda fail olan test siyahısını görürsünüz. Deməli, if concrete, if JPEGs are equal. Yəni, JPEG-i dəyişdirdiyim, JPEG-i təsir etdiyim istənilən yerdə testlərim fail oldu. Növbəti addım olar ki, nətər edeyim ki, bu testlər fail olmasın. Ona görə testi açıram, baxıram ki, hardadır bu test modelsdə, düzdür? If concrete JPEG. Və burada görürəm ki, ha, həqiqətən də model JPEG axı mən dəyişdim burada. İndi mən ona UI-də ötürməliyəm və onu burada ötürməmişəm. Bu da yəni birinci feilimizdir bizim. Ona görə də mən bunu çox sadə surətdə gəlin düzəldim. Deyirəm ki, import UID və ötürürəm kod UID bu formatı və run edirəm. 5 idi, 4. Aha, azaldı. Bütün testləri hal-hazırda həmin o hissədən keçmiş oluruz. Sonra nədir? GPX are equal. Və görürəm ki, həqiqətən də burada yenə də bu məndə yoxdur. Yəni götürürəm bunu və bu şəkildə qeyd edirəm. Baxaq. Hələ də 4. Niyə? Həmin test keçmədi. Yox. Differing attributes. Hə, niyə? Çünki UI-də hər dəfə yeni UI-də qəbul edir axı. Və artıq bunlar eyni obyekt deyillər. Çünki içindəki kod fərqlidir. Yəni yeni UI-dədir. Bu kimi hadisələrin qarşısını almaq üçün fixture-lərdən istifadə edirik biz. Və yenə bir dənə fixture yazmaq istəyirəm. Deyirəm ki, PyTest fixture yazabilirsem və fiction da adını koyuram ki deyir ki def get UID. O da mənə geri qaytaracaq return UID UID və UID 4 import UID. Geri qaytaram və artıq burada mən onu dependency injection-la ötürürəm. Həmin fixture-i arqument kimi artıq buna ehtiyac yoxdur. Get UID və buna da ehtiyac yoxdur. Kopyalayım. Bunu belə. Buna baxaq. Bizdə hal-hazırda cəmi bir dənə eyni UID yarandı. Həqiqətən də o testi də keçmiş olduq biz. Və deyirik ki, indi test if can allocate JPEG. If can allocate hissədə deməli JPEG-imiz düz deyil.
Bu da error deyir. Yazıram bura get UID. UID. Onu da tərzdən dependency injection ötürürəm. Baxıram görəm yenə də fail oldu. Yəqin ki ona görədir ki, ona görədir ki biz allocate gib, bir testin bir dənə də üstüncə atı burada ki yadımızdan çıxan kodu da bizə yadımıza salır. Allocate jpeg-də həqiqətən də biz o kodu unutmuşuq. Və mən allocate jpeg-ə bu dəfə UID bunu arqument kimi ötürmək istəyirəm. Və burada da deyirəm ki kod bərabərdir kod. Öncə bu kifayət eləməlidir. Və geri qayıdıram testimə və burada da deyirəm ki kod bərabərdir get UID. Bana deyirəm hələ də tutadı, hələdəsə baş verib. Eyni oldu. Deməli, JPEG-i yaratdıq. Allocate JPEG-də mən get UID ötürdüm. Nəsə düz deyil onda. Düzdür. Mən də allocate jpeg-də kod. Allocate jpeg kod get UID, source bus fake. Kod get UID, bu da eminidir. Və hələ də deyir ki, üst test failed. If can allocate JPEG. Görə bilən var erroru. Niyə görə alınmır? Logları baxaq loga bizdə. Aha. Mən yaxşı baxmadım düz. Yəqin ki validasiyamız. Aha, JPEG-də problem var. Mən belə başa düşürüm. Çünki əvvəl o bir argument qəbul edirdi axı bizim o dekoratorumuz. İndi isə iki argument ötürmüşük, onu isə düzəltməmişik. Aha, düzdür. Və kod, burada isə deyirəm ki, kod bərabərdir, kod. Mən komünitim əfsanətdə dərhal kömək edilir. Feilim bir artdı. Həmin tez kesib mi əsas? Daha sonra... Gəl, baxacaq. Ay, sağ ol. Həmin testi biz keçdik. Və indi növbəti fail odur ki, if cannot allocate jpeg-di. Cannot allocate haradaydı ki? Cannot allocate jpeg budur. Burada indi onu ötürmək. Get UID. Ötürürəm ki, port bərabərdir. Get UID. Baxaq. Yenə cannot allocate edibdir. Yenə wrapper deyir ki wrapper düzətdi yox. Save eləməmişik. Metod kesmək. Failı save eləməmişik deyəsən. Aha, düz. Və sonrası qalan hadisələr desəm PDF aiddir. Mən yenə də baxaq ora. Test if JPEG converted to PDF. Converted aşağıdaydı. Yox, bu test servisdədir. Test servis və deyirik ki test if JPEG is converted to PDF. Və oradakı error nə ola bilər? Nəyə görə alınmaya bilər? Dün, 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 dün. Nəysə, onda belə çıxır ki, biz PDF-ə gəlmişik, gəlin elə qaydaq. PDF-imizi də düzəldək. Bizim PDF-imizdir.
UI-də qəbul edir və mən də dərhal burada allocated-ə göndərirəm. UID və deyirəm ki, kod bərabər kod kod nədir? Kod UID yaza deməli, test models. İndi gəlirəm test models-da deyirəm ki, if can create PDF. Mən deyirəm ki, get UID və kod da bərabərdir get UID. Şimdi en azı bir fail azalmalıdır. Artı alma. Hı, ona göre attı ki wrapper'ımız düz değil bizim. Onda PDF yoklamağı da düzeltdik. Ve burada yok bu JPEG'di. Ve burada code. Code beraber de code. Aha. In wrapper missing required position of argument code. If PDFs are equal testimiz fail olur. Baxaq, if PDFs are equal then get UID. Get UID. Təsəvvür edin ki, sizin heç bir testiniz yoxdur və bu qədər faili siz production-da görürsünüz. Daha sonra nədir? Can allocate PDF. Əminəm ki, allocate PDF deyim. Sonra nə var? With wrong extension. Mən bunu da bura yazıram. Okar errorlardı. Bam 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 bam. 3. Əla. Azalda gedirik. İndi deyirik ki, TIFF if JPEG converted to PDF failed. And test with wrong PDF pass. Bu haradadır test servisdə. Test with wrong PDF pass. Və test with wrong format. This is wrong format. Çox böyük ihtimal bizim bu JPEG to PDF-də nəsə baş verib. Onu artıq burada biz araşdırmalıyıq. Get JPEG PDF. Ha, burada fikir verirsinizsə biz kodu update etməmişik. Burada artıq mən deyirəm ki kod bərabərdir. UID 4 və bərabər UID. Hər dəfə artıq yeniləndə import UID yeni UID ilə yaranmalıdır. Gəncə ilə baxaq. Aha, əla. Nədə fail olmuşuq? If JPEG converted to PDF failed. Faila baxaq. UID has no attribute. UID. Səhv funksiyanı çağırmışım. Əla, super. Deməli, bu bütün gündəlik kod yazan proqramçıların başına gələn hadisə idi. Xırda bir dəyişiklik bütün hər şeyi qırıb dağıda bilər. Nə yaxşı ki, bizdə testlərimiz var idi və testlərin varlığı ilə biz yenədik, özümüzü sığortaladıq. Nə zamanıdır? Commit zamanıdır. Git status, git add. Nə qoyaq bu commit-in adını? Deyək ki git commit
Ondan qoyuruq, məsələn, biz nə əlavə elədik? Introduced. Introduced. UID. Or PDF and JPEG models. And updated relevant tests. İdeal komitmentlər. Hamısını bağlayaq burada. Nəsə mələ gəldi. Növbəti istədiyimiz budur ki, biz artıq axı API-ya hazırlaşırıq ki, onu API-da göstərək modellərimizi. Mənim təklif etdiyim daha sonra istənilən şey budur ki, bizim bu JPEG Emil yazdı ki, okay, commit yazanda deyir, commit haqqında da danış. Bu birinci videoda da var idi. Commit gözəl mesaj yazmaq deyə bir anlayış var və yaxud da commitləri bəzən olur ki, xarici şirkətlərdə xüsusi bir stil olur. Və adətən necə baş verir bu? Deyək ki, git, bundan növbəti commitdə indi onu yazmaq üçün yazaram. Elə git commit msiz yazdıqda heç bir dəyişiklik olmayıb deyə görsənməyəcəm. Mən növbəti dəyişiklikdə bunu göstərərəm. Elə. Çox sağ ol, xatırlatdığın üçün. Və indi isə bizim işimiz budur ki, biz modelimizi dictionary halına salmağı bacarmalıyıq. Yəni nə? Mən JPEG-i dictionary üzərindən yarada bilməliyəm. Yəni ya from dict ya da to dict. Buna bu sonradan bizim modelimizi serialize eləməyə bizə kömək edəcək. Və onu da belə yazmalıyıq. Deməli bir müddət sonra biz bunu baxacaq ki, nəyə görə vacibdir bu hadisə. Amma əmin olun ki, lazımdır. Və gəlin başlayaq JPEG-dən. JPEG-də deyirəm ki, class method. Class method. Adını qoyuram def from dict. From dict-də də təbii ki, CLS qəbul edir və daha sonra bir dict dictionary qəbul edir. Həmin CLS-dən də mən unpack edib dicti geri qaytarıram. Və ikinci bir hadisədir ki, def to dict. Yəni, biz to dict çağırılanda iki səhv olmalıdır. Data klasın artıq belə bir as dict built-in metodu var. Mən həmin o as dict self-i ona ötürürəm. Və bizim artıq JPEG-imizdən həm JPEG modelindən dictionary yarana bilirik. Həm də dictionary vasitəsilə artıq JPEG yarada bilirik. İzah məqsədi ilə sözsüz ki, bunu belə birinci yazdıq, amma idealda oydu ki, biz onu testin yazmalıydıq. Gəlin elə vaxt itirmədən onu da yazaq. Düşürək ən aşağı. Deyirik ki, adını qoyuruq test JPEG model from netdict. Get UID avtomatik mənə lazım olacaq o picture. Və deyək ki, init dictimiz var. Init dicti də yaradıram burada. Yəni bizim kodumuz get UID-dir. Bizim source path-imiz fake JPEG-dir. Fake JPEG-dir. Və PDF modelini indi yaradıram. Deyirəm model JPEG from dict və from dict-də həmin o init dict ötürürəm. Və assert edirəm ki, PDF-in kodu, həmin obyektin kodu bərabərdir get UID-yə və PDF-in source path-i də bərabərdir niyə? Fake JPEG-yə. Yəni həqiqətən də biz həmin modelin versiyasını from dict-dən, yəni dictionary-dən model yarada bildik. Baxaq ki, bu test işlədi mi? Əla. İndi isə to dict yazaq. Yəni modeli dictə çevirək. Onun da belə bir test yazaq. Deyirəm dict test JPEG model to. To yazabilirim. To dict. Və sözsüz yenə get UID qəbul edir. Yenə init dict mənə lazımdır.
Init lazımdır ve mən deyirəm ki jpeg bərabərdir model jpeg from dict. İlk öncə yaradıram həmin dictionary-də. Daha sonra deyirəm ki init dictin içində extensions yaradıram. Bunun səbəbi oldu ki yadımızda gəlir biz modelin extensionını initialization zamanı omit etmişik, yəni init false vermişik. Field elan eləmişik və onun default'u var. İndi mən dict yaradanda, from dict yaradanda extension da yaranır axı. Amma faktiki olaraq mənim init dictimdə o yoxdur. Mən ona görə bunu həmin o key'i update edirəm. Deyirəm ki jpeg extensions, onu götürürəm jpeg modelindən və assertion verirəm ki jpg to dict çağırıram həmin kodu və deyirəm ki initdir. Yəni jpg to dict-i çağıranda dictionary-ni bizim jpg-mizi dictionary-ə çevirir və bizim də initdictimizdə artıq extension var. Ona görə də iddia edirik ki bu həqiqətən də bərabər olacaq. Run edirik, baxırıq. Function as object has no attribute as dict. Yəni gözəl harda oldu? Return data class yoxsa as dict. Belə yazaq. Görək. Çox gözəl. Xoşuma gəldi. Eyni hadisəni də biz neynəməliyik? PDF haqqında yazmalıyıq. Yəni PDF üçün də eyni kodu yazırıq. Ona görə mən sadəcə bunu kopyalayıram. Və gəlirəm bura. Eyni şey. Burada sadəcə... düz düz. Və təbii ki bu kodu da yazmalıyıq. İndi gəlin yazaq ki dev test PDF model. PDF model from div. Yəni dictionary-dən mən PDF modeli yarada bilirəm. Və bizim bu initdictimiz. Eyni şeydir, bir dənə fake JPEG olub yeni şey değilmiş. PDF. Kalan kod ama budur. Bu defa artık PDF modelinin biz from dictini çağırdık. Ve baxaq. Görək her şey qaydasındadır. Unicode unexpected source pass. Harada baş verir bu? Source passes bu test passes. Copy pastın fəsadları 15. Əla. Və indi də bir dənə test əlavə edirəm ki, mən modeli diktə çevirə bilirəm. Diktdən model yox, modeli, yəni PDF modeldən dikt yarada bilirəm. Save eləməyi unutmuruq. Bu da belə əla. Sadə iki dəyişikliklə biz həqiqətən də artıq PDF modelimizdə, yəni domain modelimizdə dictionary-dən yarada bilirik və dictionary-yə convert eləyə bilirik. Təbrik edirəm, commit zamanıdır. İndi isə git add. Amma burada bir xırda inkişaf etdirmə eləyə bilərik commit-dən əvvəl. Commit mesajı yazacağım. Commit-dən əvvəl iki dəfə biz fake JPEG istifadə etmişik. Düzdür, dəfələrlə deyil, amma yenə də namizəddir ki, conf test yaradaq. Ona görə mən fixture yaradaq. Deyirəm ki, PyTest fixture və deyirəm get
Def get init jpeg dict. Böyle bir şey eləsəm və bunu bura da sözsüz get yaydım ötürmüdürüm. Və sadəcə return edirəm. Save edirəm. Onu götürürəm, gəlirəm. Bura yazıram belə. Bu artıq bizə ehtiyac olmayacaq. Onda bu formada reusable kod yazırıq da. Yəni bu mənada. Düzdür, iki dəfəyə üçün elə də böyük işdən azad eləmədi bizi. Amma yenə də əlverdişə yaxşı idi. Bu formada dəyişirik. Eyni şeyi gəlin biz PDF-sində yazaq. Test texture ve def get init pdf dict ve onun bir get UID'si var. Ondan da return edirəm neyi? Bunu. Return edirəm. Bunu da buradan silirəm. Adını götürürəm, funksiyanın adını götürürəm, bura inject edirəm. Bu format eyni cür bura və bura. Bunu da buradan silirəm. Amma hər halda oxuyuram, görün biz testləri qırdıq ya yox. Qırmadıq, əla, commit zamanı git status. Evet. Ve git commit. Bu defa böyle yazıq. Deyək ki, bizim yuxarı hissədə yazırıq ki, biz neyin edik? Biz yazmışıq ki, edit to dict and from dict representations of our domain models. Və ara qoyuruq, deyək ki, description yazırıq. Bu bir üsuldur, yoldaşlar. Xüsusi məqalələr var. Bəlkə də bir həftə oxumaq da olar bunu, amma yenə də əlbəttə bunu da yarada bilərsiniz. Description-da da neyin edir faktik olaraq? Biz texniki əlavələr yazırıq da, deyək ki, use data class as dict and also class method from dict to convert back and to convert dict and as the conversion işte bu da conversion ve control x save edəndən sonra bu bizə nə verir? Biz git log eləyəndə fikir versiniz bizdə artıq burada detallı bilgilər var. Və indi deyək ki, description-dan iki nöqtə aşağı düşüb ulduz-ulduz və s. yazdıqda artıq sıralanma yaranır və s. Emir bunu deydi ki, sən birinci epizodda bunu dedik, amma bu da gözəl commit mesajı yazmağın üsuludur. Belə deyək. Bir dəqiqə mən bir qurtum kafemizdən içək. Əla gedirik indiyənə kimi. Sual var mı? Sual da yoxdur. Ümumiyyətlə, live streamlər demişim, belə olur. İlk öncə 30-40 nəfər olur, sonra 2-3 nəfər qalır. Ziyanı yoxdur, bunu onsuz da rekord eləyir. Tarix bizi unutmayacaq. İndi gəlirik biz növbəti dəhşətli yeniliyimizə. Bizə modellərimizi serialize etmək lazımdır. Bu çox önəmli məsələdir və bunun üçün ümumiyyətlə, proyektlərdə ayrıca serializers paketi yazırlar və xüsusən də bu işlə məşğul olurlar. Elə biz də eyni cür eləyəcəyik. PDF serializer yazacaq və həmsinin JPEG serializer yazacaq. Bunun üçün də nə edirik? Gəlirik source folder-nə adını qoyuruq serializers. O bizdə möhtərəm paketdir. İndi deyirəm import json
from typing input in. Və bu isə standart deyək ki, Python JSON modulundan istifadə edərək onu yeni custom serializ yazmağın üsulu bu formada olmalı kod. Deyir ki, burada nə edirik? Deməli biz bizim UID-miz default olaraq serializable deyil. Ona görə biz onu STR-ə convert edirik. Destination path-i o kodda nədir? Yəni daxil olan obyekt. Hansı ki biz onu serialize eləmək istəyirik və JSON encoder-dan da onu extend edəndə həmin klassa PDF JSON encoder extend edəndə avtomatik olaraq default-unu biz override etmiş oluruq. Buradakı məsələ də bundan ibarətdir ki, əgər burada hər hansı bir non-serialized bir data varsa, onda elə super-ı çağırır və default encoder-dən istifadə edir. PDF JSON encoder-imiz hazır. Onu necə test edə bilərik? Bu biraz maraqlıdır, mən istəyirəm üzərində dayanaq və testin içində təbii ki, yazırıq ki, test serializer.py. Serializer.py-in içində dərhal import JSON və from serializer, from source serializers import import. Mən nə edirəm? Serializerin initinə qoydum serializer. Vahid. Bir deyilə. Belə şeyləri tutun. Serializerda biz model serializer yazırıq. Və görə model fayl qeyd eləməliyik biz bunu. Buradan da götürüb bunu. Model serializerin içinə qeyd edirik və indi də test serializerda deyirəm ki, from suppose serializers import model as model serializer. Daha sonra deyim from source domain import model. Bu trick name collision'ı aradan kaldırmak için. Yani ben serializer'dan geleni model serializer olarak import edirim. Domain'dan geleni ise model olarak import edirim. Eyni şəkildə kod testimi də bu şəkildə yazıram. Mən sadəcə bu biraz uzundur. Ona görə belə kopyalayıram. Narahat olmayın, bunu da mən yazmışam. Əmin olun. Deməli test serialize domain PDF. Deməli PDF domain modelini serialize edirik. On eyni şəkildə modeldən PDF yaradırıq və expected JSON yaradırıq. Expected JSON da stringdir. Bizdə deyirik ki, bizim bu modelimizi əgər ki serialize etsək, buna bərabər olacaq. İndi baxın, JSON dumps, mən PDF modelini götürürəm və bu dəfə JSON-un dumps-ının özünün class argumenti var. Ora mən PDF JSON encoder-ini göndərirəm ki, mənim modelimi bununla encode edə. Və o gedəcək string kod hissəsində UID-ni string eləyəcək və digər hadisələri də yerinə yetirəcək. Mən iddia edirəm ki, mən bu testim keçəcək kifayət qədər işləməlidir, robustdır, bəli. Həqiqətən də baxdıq ki, indi bu JSON loads nədir, dumps nədir, bunlar biraz başlaya bilərsiniz. Loads JSON formatdan load stringdir, string yaradır və dumpdakı mən də saçdırdım, dəqiqə baxaq. Serialized object to JSON formatı string. Dump serialize edir obyekti. Load isə serialize obyektdən deserialize edir. Yəni Python obyektə çevirir. Faktiki olaraq biz burada stringdən dict yaratdıq belə deyək. JSON-un string representation-ından dict yaratdıq və indi də onları bərabərliyin yoxladıq və gördük ki, həqiqətən də bərabərdir. Nəysə də başdıranda bilməyəndə dərhal onun içinə girib baxırsınız. Yəni də belə qorxulu bir şey yoxdur burada. İndi isə JPEG encoderimizi yazmalıyıq. Daha doğrusu, encoderimizi yazmalıyıq. Default. Mhm.
Hə, burada da eyni şəkildə, yəni extensions artıq burada, nə, bir dənə nüans var. Deməli, biz extensions-ı domaində necə tanıtmışıq? Baxın, domaində o tapıldı. Fikir verirsiniz. Lakin tuple serialize oluna bilən bir tip deyil. O error-un qarşısını almaq üçün biz onu list edirik burada. Yəni JSON formatda tuple yoxdur daha doğrusu. Yəni formatı 98-də kimsə PHP paper-da çıxardanda o yox idi orada tuple. O list idi. Ona görə də bunu bu şəkildə yazırıq. Və indi isə qayıdırıq biz test serializemizə. Təbii olaraq nəyə yazmalıyıq? Biz JPEG serializer yazmalıyıq. JPEG serializer. Eyni qaydadır. Sadəcə burada yenə biz listə çeviririk. Model serializerdən deyirik ki, bax, mənim JPEG modelimi məhz bu encoder ilə dekod eləməlisən. Və run edirik. Super. İndi isə bizdə 18 dənə test və faktiki olaraq biz öz modelimizə yüksək səviyyədə custom serializer yazdıq. Yəni, əllə öz serializerimizə yazdıq. Bunu da burada öyrənmiş olduq ki, hansısa domain modelimiz varsa, biz irəlidə bunu dəyişəcəyik. Mənim belə fikrim var. Belə görsənir ki, bu bizim işimizə çox da yaramayacaq bir müddət sonra. Amma hal-hazırda bəs eləyər. Commit zamanı da git status. Git add. Böyük add. Və git commit. Ney nə deyib biz burada? Deməli, added JSON model serializers. Dur, pdf and page. Edit tests. Testi də əlavə eləmişik. Bu bizə əlavə sevinc qatır. Hər şey bağlayar bir mes yarandı. Bura qədər sual. Yoxdur. Mənim sualım var. Hə, buyur. Deməli, tutaq ki, koda çoxlu komment eləmişsən. Daha doğrusu, koda çoxlu dəyişiklik eləmişsən və fikirləşirsən ki, mən komit eləmək vaxtı dövrə, komit eləmək lazımdır. Komit eləyəndə elə olunan dəyişiklikləri məntiqi qruplaşdırıb hər qrupdan sonra komit eləyirsən, yoxsa məsələn, hər nəm 10 dəqiqədən bir, ya hər 100 sətirdən bir, yəni komitə yanaşma necə olur? Nə vaxt komit eləyirlər? Əla sualdır. Öz təcrübəmizdən danışa bilərik ancaq. Yəni, best practice deyək ki, hər şirkətdə fərqli ola bilər. Amma bizdə necədir? Ümumiyyətlə, hər bir problemə xırda da olsa bir issue açılır. Hər bir issue-ya bir branch açılır. Branch daxili commitlər onsuz da merge olmanda squash olmayacaq. Yəni, belə deyək, sıxılıb bir son yekun commit kimi, əgər bu söz düz-düzə gedib düşəcək əsas main branch-a, düzdür mü? Amma hər branch-in özündən biz git history-ni oxuya bilirik də, git log-u oxuya bilirik. Nə edirik? Bir balaca xırda issue-nu iterativ olaraq hissələrə bölürük və hər bir logik olaraq bir-birinə əlaqəli olan hissəyə commit yazırıq. Yəni, mən belə yazıram. Məsəl üçün, mən serializer yazdım indiki halda. Normalda belə yaxşı olardı ki, sadəcə mən indi bir şey, deyək ki, PDF serializeri yazdımsa, commit yaza bilərdim ki, PDF serializer, məsələn, is read, deyək. Belə yaxşı commit deyil, amma sonra JPEG serializeri yazıram. Bu dəfə də deyirəm ki, JPEG serializer hazırdır onun testləri ilə. Ya, faktiki olaraq, indiki halda mənim bu etdiyim iki xırda dəyişikliyi iki commitdir. Commitə yanaşma bizdə belədir. Yəni, logik olaraq bir-biri ilə sıx əlaqə olan xırda unitləri bölürsən, və onu da bir branch-in içində commit deyirsən. Daha sonra pull request açanda maintainer gəlir, onu squash edir, bir commit kimi düşür əsas kod bazasına. O commit də sənin verdiyin pull request-in adı olur adətən. Amma indi məsələ nədir? Bax, burada bir götürdüyün PDF-dən, JPEG-dən. Bunların PDF-dən serializer, JPEG serializer. Bunlar iki dənə ayrı-ayrı məntiqdir də. Tutaq ki, hərəsində səni 20 sətir kod yazırsan. Sən birinə 20 sətir kod yazdın, sonra keçdin obrisinə,
O birisindən 10 sətir yazdın, yarı yolda yadıva düşdü ki, aa, mən axı bayaq komit eləmədim. Elə olanda sən komit eləyirsən. Yəni birini eləyirsən, o birisini yarımçıq eləyib, ikisini həmin o bir yarımı komit eləyirsən, sonra o biri yarımı eləyirsən. Bir-bir eləmirsən də, bir yarım 0.5. Belə məntiqlə. Elə isə eləyirsən, yaxsa yəni, elə eləmək olur, nətər olur? Heç bir fikrim yoxdur. Nə yalan deyim. Elə bir deyil. Bilmiyorum da ki, kimsə bilər. Məsələn, bizdə praktika necədir? Biz squash-ı ümumiyyətlə disable edirik PR-larda. Yəni, squash and merge işləmir. Biz rebase and merge edirik həmişə. Yəni, hər bir commit main branch-a merge olmamışdan qabaq rebase olmalıdır. Emil'in dediyi problemi və onunla birlikdə squash problemini biz necə edirik? Git'in çox yaxşı bir özəlliyi var, interactive rebase. Məsələn, 3-4 commitlər yığılıb üst-üstə, biz arada nəsə yaddan çıxarmışıq və ya səhv eləmişik və ya squash-a imkan verilmir. Niyə imkan verilmir? Çünki rebase edib commitləri main branch-a çəkdikdə 2 üstünlük qazanır, 3 üstünlük qazandırır. Birincisi, bizim yanaşmamız budur. İnsanlar tarixi linear xətti görür. Yəni, git historiyaya baxanda git KV bu kimi bir tool-la histori xətti görünməlidir. Yəni, dəyişikliklər xətti ardıcılığına gəlməlidir. Fərqli-fərqli istiqamətlərə gedib branching, sonra harada birləşir, necə birləşir, məlum deyilin qarşısını alırıq. İkinci əllədiyimiz problem 5-6 dəyişikliyi squash edib mövcudədikdə və hansısa bir xırda dəyişikliyi daha sonra geri qaytarmağa istədikdə bütün həmin o commit-in tərkib hissələri olan, həmin o PR-ın daha doğrusu tərkib hissələri olan commit-ləri geri qaytarmağa məcbur olmuruq. Sadəcə konkret bir commit-i geri qaytarıq. Üçüncü qazandırdığı üstünlüyü nə olur bunun bizə? Biz cherry pick söhbətini çox rahat eləyə bilirik. İki nəfər fərqli-fərqli branşlarda işləyəndə çox rahatlıqla digərinin yazdığı bir funksiyaya və ya infrastruktursa kodda kiçik bir Python koduna cherry pick eləyib, bu dəyişikliyə davam eləyə bilir fərqli-fərqli PR-larda. Və Emil'in dediyi problemə gəldikdə, Git'in interactive rebase funksionalığı çox möhtəşəm funksionalıdır. Biz mən sessiyaları davam eləyəndə onu göstərməyi düşünürəm. Məsələn, commit-də səhv yazmışıq, commit mesajımızı dəyişmək istəyirik, 3 commit əvvəlki hər hansı bir commit-ə müdaxilə eləmək istəyirik və Emil'in dediyi kimi 2 dənə fərqli commit yarandı, onları birləşdirmək istəyirik deyək ki, bu halda interactive rebase eləyib, onları birləşdirib, sərgəli commit mesajı yazıb, göndərmək olur. Yəni, bunu əlavə eləmək istəyirik. Məsələn, biz bu formada həll edirik bu problemi. Super. Xeyli şey öyrəndik, bax. Yəlav. Emil, sualı cavabladıq, yoxsa cavabladıq, mən özüm də öyrəndim. Mənə ilə gəlir qulaq asanlar da, qulaq asacaq olanlar nəsə öyrəndi. Ən azı bu Git'in bu dinamik söhbətlərini mən bilmirdim. Mən nə təklif edə bilərəm burada? Əgər Şəhriyara okeydirsə, biz gələn sesiyaların birində davam eləyəndə Şəhriyarın yazdığı commit mesajlarını interactive rebase eləyib dəyişməyi göstərə bilərəm. Deyək ki, Şəhriyar məsələn bunu yaddan çıxarmışdır, deyək ki, və ya bu commit mesajı dəyişmək istəyirik. Git'in tarixində, historimizdə necə eləyək və iki commit'i necə squash eləyək? Yəni, real bir case yaradıb eləyə bilərik bunu. Yəni, belə bir şey təklif eləyə bilərəm. Allah, mən qəbul elədim bu təklif. Əmir də qəbul elədi. Bir sessiyada belə eləyək. Məncə fikir faydalı olacaq. Çünki, yenə deyirəm, bu şirkətdən şirkətə bax, özünüz də görürsünüz ki, hər yerdə bir dizayn qəbul edirlər. Bu da əslində, bəlkə də proyektdən proyektə də hətta dəyişir şirkət daxil. Belə. Başqa sual var? Yaxdır. Mənim Fəqanə bəyə sualım var idi, biz mümkünsə. Sual belədir ki, deyək ki, çox əvvəl bir branch yaratmışam, artıq o branchı çox da istifadə eləmirik, amma orada yenə funksionallıqlar var ki, onları götürmək istəyirik. Yəni, daha doğrusu deyək ki, bizim test branchımız var, əsas master branchımız var. Oradan da yenə bir branch yaradıb işləyirəm.
Mənə oradakı dəyişiklikləri o əvvəl yaradılan branşdan rebez eləmək mümkündür, yoxsa onu necə həll etmək olar? Mənim bildiyim qədərilə best practice odur ki, cherry pick eləyə bilərsiniz. Yəni orada var olan və sizə lazım olan dəyişiklikləri öz yeni branşınıza cherry pick eləyib öz branşınızdan davam eləyə bilərsiniz. O zaman orada sizə lazım olmuş dəyişikliklər commit mesajlarla bir yerdə sizin yeni branşda olacaq. Buradan da devam edebilirsiniz. Anladım, çok sağ olun. Ama bu böyle başa düştüm ki, oradaki praktiki değişikliği yok. Her hansı commit'den gelmelisin. Bu da olabilir, sen lazım olmayan şeyi de getirsin. Yok, öyle mi? Ha, buna göre, mesela biz squash eləmirik. Çünkü squash eləmədik de, rebase elədik de ve her bir değişiklik için commit yazdık da bu problem otomatik həll olmuş olur. Çünki konkret commit'i, yəni cherry pick-lə ancaq konkret commit'i gətirə bilirik. Əgər commit bizdə lazım olduğundan çox dəyişikliyi özündə etibar edirsə, onda təəssüf ki, belə olacaq. Amma onda yəni, dəyişib davam edə bilirik. Biraz uzun ola bilər, amma yenə də önəmli olar. Başqa sual? Artıq bir saatimizi sonlandırırıq. Mən növbəti hissəyə keçmək istəyirəm, yoldaşlar. Növbəti hissə nədir? Axı biz adını qoymuşuq ki, bizim API-miz JPEG-dən PDF-ə konvert edir. Amma bu konvertasiya haqqında heç bir kəlmə də kəsmirik, belə deyək. Onun üçün də mən istəyərdim ki, ümumiyyətlə, bu konvertasiya işlərinə də baxaq. Onun üçün də nə fikirləşirik? Gedib dərhal hansısa bir database modeli yenə yazmır. Biz konvertasiya, ümumiyyətlə converted modeli yazmalı. Yəni domain, bu model database model deyil, yenə də deyirəm. Bu domain modeldir. O da bizdə necə baş verə bilər? Yəni mən fikirləşirəm ki, konvertasiya, indi bu ilərdə dəyişə bilər, amma hal-hazırda mən belə fikirləşirəm. Bizim bir class converted classımız olur, hansı ki o data class-dır. Və orada deyirəm ki, mən converted from, nədən convert edəmişəm? Onu tipik JPEG, JPEG-dən convert edirəm. Və hara convert edirəm? Convert to. O nədir? Bizdə PDF. Və convert vaxtı mənə faydalı ola bilər. Ona görə deyirəm ki, converted at. Onun da tipi date time-dır. Və bunu da field edirəm, init false deyirəm bura və default factory çağırıram bu dəfə və default factory nədir? Default factory hansısa bir funksiyadır ki, default dəyəri vermək üçün ona ötürürəm. Yəni, faktik olaraq bu import date time-da mən bura import edeyim. İndi baxın, biraz analiz edək bunu. Bizdə converted from JPEG tipidir, yəni JPEG modelidir. Converted to PDF modelidir. Converted vaxtı göstərir və bu date time tipidir. Default factory ilə defaultun fərqi olur ki, default dəyər, default factory isə default dəyəri mənə verən funksiyadır. Ona görə mən burada fikir verirsəsə, now-nun özünü mən çağırmamışam. Yəni, belə yazmamışam. Bu function call-dur faktiki. Mən bunu eləmirəm. Bu obyekt inisializasiyası zamanı özü onu çağıracaqdır. Ona görə də buna converted-i də bu şəkildə yazmış olduq. İndi bəzi əlavə bizə dəyişikliklər lazımdır. O dəyişikliklər də nədir? Birinci test yazacaq. Amma həm də bizi xatırlayırsa JPEG to PDF funksiyamız var idi. O bizə götürür də heçsinə qaytarmır da. İndən belə biz convert olunmuş datanı geri qaytarmalıyıq. Gəlin ilk öncə elə testimizi yazıq. Və bunu da test models-da yazırıq. Test models-da mən gəlirəm, qeyd edirəm ki, adını da qoyuram def test if converted model is created. Get UAD onun ilk inject olmuş argument olacaq. Qalanı isə mən
İstəyirəm kopyalayım. Biz JPEG modeli yaradırıq, biz PDF modeli yaradırıq, biz converted modeli də ötürürük, converted from, converted to. Converted at ötürmürük, çünki onun defaultu var. Vəsəl içində də deyirik ki, converted to-nun kodu bərabərdir mi getUI deyə və converted from-un kodu da bərabərdir getUI deyə. Eyni şəkildə converted from source, converted to-nun source pəsinə gedib yoxlaya bilərik, test pəsinə gedib yoxlaya bilərik. Testi run edək. Həmzə keçmədi. Keçmədi. Converted to deyir yoxdur. Niyə? Ha, convert to yazmışam. Converted. To. Ha, test de məni yenə qorudu. Bəli, bu da hazır. Biz converted modelini də yaza bildik. Converted modelini əlavə ilə test yaza bilərik. Converted modelinə test yazmamışdan əvvəl mən gedib bir şeyi dəyişmək istəyirəm. Gedirəm servisə. Servin içində converter var, düzdür. Bu əvvəl bizdə nə qaytarırdı? Bizdə nam qaytarırdı. İndi isə nam da qaytara bilər deyək ki. Həm də model converted qaytara bilər. Ona görə deyirəm ki, bu optionaldır. Optional tipdir və deyirəm ki, model converted. Typing-dən də optional-a. Optional-a import edirəm. Və indi deyirəm ki, əgər hər şey qaydasındadırsa, convert and save PDF işləyibsə, onda mən geri qaytarıram. Model converted. Və converted from-a ötürürəm JPG. Converted buraya da ötürürəm JPG. Baxıram, görürəm mənim bu dəyişikliyim hansı testləri qırdı. Biz bir testi görməyib. Ola bilsin. Elə yəqin ki, bu JPEG to PDF-in biz heç bir return tipini falan yoxlamamışıq. Amma bu bizi əlavə test yazmaqdan geri saxlamır. Mən bu dəfə servisə test yazmaq istəyirəm. Servisə nə test yazmaq istəyirəm? Servisə yazmaq istəyirəm ki, converters faktiki olaraq bu nə qaytarır, onu yoxlamaq istəyirəm. Mən belə bir test yazırım. Biz JPEG pass, PDF pass-ı tapdıq. JPEG to PDF-ə həmin o pass-ləri ötürdük. Assertion verirəm ki, converted-in source pass-ı bərabərdir JPEG pass-ə. Bu o deməkdir ki, mənim JPEG to PDF-im success şəkildə, uğurlu şəkildə mənə converted tipi qaytardı. Converted to-nu da yenə PDF pass-ə yoxlayıram. Disk pass-ını PDF pass-ə yoxlayıram. İndi baxalım. JPEG object has no attribute test pass. Attribute error. Baxaq, axırıncı converted to. Ziyan, JPEG object has no attribute test pass. Nəyə səhv yazmışam? Converted from JPEG-di. Converted to PDF-dir. Tərs yoxlayıram ki. Yox, bu deyil. Converted from. Düzdür. Converted to. Düzdür. Nəyəsə save eləmək. Converted to JPEG. Testim bunu da tutdu. Çox belə avtomatik səhvlər bıraxıram deyin, amma əla, bu da bitdi. İdeyamız nədir? Bizim software-imiz iterativ şəkildə inkişaf edir. Xeyr edərsində iş görmüş indiyənə kimi. Səbirsiz yoldaşlar deyə bilər ki, nə oldu, biz nə vaxt API yazacaq. Amma yadınızda saxlayın, biz clean arxitekturaya getdiyimizə görə domain üzrünə servis, daha sonra da biz orada bir repository yazmalıyıq. İndi gəldik bizim fake database-imizə. Niyə bu lazımdır? Biz database-i ən axırda qoşuruq.
Bu biraz ənənəvi proqramlaşdırmadan kənardır. Yəni Django yazanda məsələn dərhal model yazırıq. Və ya da Flask yazanda dərhal model yazırıq və database modelləri yazırıq və onun üzərindən iş. Yəni əsas diqqətimiz bizim database modelində olur. Burada isə elə deyil. Biz əsas diqqəti domain modeldə, daha sonra isə use case-lərdə saxlayırıq. Yəni servis və onun ətrafında fırlanırıq. Ən axır son layer təbəqədə isə biz API qoşuruq. API və database qoşuruq. Bu nəyi qarantiləyir? Məsəl üçün, elə təsəvvür edin ki, bu gün biz Postgres istifadə etmişik, sabah MongoDB istifadə eləmək istəyirik. Və yaxud da bugün Flask istifadə edirik, sabah Fast API istifadə edirik. Yaxşı, mən sual verirəm ki, Fast API-ya bura qoşmağa nə mani olur bizə? Axı, o heç faktik olaraq bizim bu domainimiz, bizim servisimiz, validatorlarımız heç bir framework-dan asılı olmadı. Deməli, sadə şəkildə istənilən framework-ı ən axırda qoşa bilərik. Bu da bizim çatmaq istədiyimiz nirvanamız. İndi təklif edirəm ki, ilk use case-i yazaq və və use case-i yazaq və onun testini yazaq. Ən sadə belə deyək şəkildə. Onun üçün ne edirik biz? Use cases layer əlavə edirik. Servisdə biz konvertasiya işimizi bitirdik. Yox, biz commit eləməmişik. Bağışlayın. Deyirəm ki, git status. Git add. Biz nə əlavə elədik? Biz converted domain modeli əlavə elədik. Git commit. Deməli, added converted domain model to the old converted page to PDF data joyak yazdıq və faktik olaraq əlavə elədik. Baxaq, nə oldu bu, niyə oldu? Nəyə bəyənmədi? Modify olundu, bilmədim. Git status. Ha, düz, məsələn. Başqa bir şey. Git, orada baxaq. Convert domain-də. İndi isə ilk use case-ini yazır. Use case bizdə faktiki olaraq bilirsiniz mi nədir? Elə bir API ilə bizim bütün daxili təbəqələrimiz arasında olan bir təbəqədir. Yəni, xarici dünya ilə. Ona görə yazırıq ki, use cases. O, sözsüz ki, bizdə nədir? Paketdir. Və adını nə qoyaq use case-in? Use case-in adını qoyaq. Gəlin, elə təsəvvür eləyək ki, bizim convert olunmuş datamız, convert olunmuş bütün məlumatlar, yəni konvertasiya haqqında baş vermiş məlumatlar hansısa bir database-dədir. Və onun listini qaytarır. Yəni, indiyənə kimi bütün konvertasiya olmuş dataları geri istəyirik biz. Onun üçün də biz belə bir şey yazırıq. Deyirəm ki, mən converted list, converted list PY yaradıram. Converted listin içində sağda bir dənə funksiya yazıram. Sağda bir dənə funksiya. O da nədir? Bax, budur. Bu funksiya bizim repo olaraq yəni, argument olaraq reponu qəbul edir. Repo nədir? Repo repozitoridir. Repozitori də bizim database-imizdir. Bir dənə repozitori təbəqəmiz olacaq. O, hansı ki, sində list funksiyasını saxlayır. Və list funksiyası sizə faktik olaraq gedəcək məsəl üçün elə təsəvvür edin ki, select star verir və bu lazım deyil select star versin, amma deyək ki, select star limit 10 verir və geri qaytarır sizə database-də olan convert olmuş datanı. Yenə bir imitasiya edirik, doğru. Bir əlavə layer atırıq onun üstünə. Və bunu da test vermək lazımdır sözsüz. Bunun üçün isə mən bir fixture yazmaq istəyirəm təzdən. ConfTestPy-a gedirəm. ConfTestPy-da bir əlavə fixture yazıram. Hansı ki, mənə convert olunmuş dataların listini geri qaytarır. Fikir verin. Mən nə oldu burada?
Ha, model import eləməliydim. Deməli, from source domain import import model. Və hə, eyni JPEG-dən, eyni JPEG və PDF-dən bir neçə dənə convert olunmuş fərqli obyekt yaradıram. Yəni, convert data yaradıram. Elə təsəvvür edin ki, bu database-dən gəlib də, yəni listdə kimsə convert edib geri göndərib. Bunu mən indi testdə istifadə edəcəm və burada xüsusən diqqətli olmanızı istəyirəm. Çünki biz bu dəfə mock eləyəcəyik testi. Çünki faktiki olaraq bizim nə database-imiz var, nə də onun connection-ı var. Ümumiyyətlə, heç xəbərimiz yoxdur ki, nə baş verir. Və bu məqamda xüsusən mocking anlayışını başa düşmək yox, belə deyək də. Məsələn, deyirlər ki, biz database hələ qalxmayıb deyə kodumuz, kod yazmağa davam etmirik. Test database-imiz yoxdur və s. Mən də faktiki olaraq heç database olmaya-olmaya use case yazıram. Sanki database-dən bir məlumat çəkirəm və onu hətta test edəcəm indi. İndi görəsiniz necə? Deyirəm ki, test use cases use case-in testini yazıram. Və bu dəfə deyirəm from unit test import mock. Mock. Amma deyir mock edirəm, mock edirəm. İndi görək ki, onlar mock edəsində. Use cases. Converted list. Import converted list use case. İndi deyirəm ki, def test. Converted. Converted list. Məsəl üçün, adını qoyuram. Elə təsəvvür edin ki, biz axı filter də eləyə bilərik. Convert olmaq. Biz parametr ötürə bilərik. Amma parametr falan da ötürmürəm. Deyirəm, without parameters. Və converted datanı mən fixture-dan götürürəm. Data. Convert data deyirəm ki, reponu mock edir. O nə? Mock. Mock. Çağıram. Və reponun elə təsəvvür edin ki, list funksiyası var. Yazmışıq da faktik olaraq. Yəni, və onun return value-si nədir? Deyirəm ki, converted data. Bu neyin edir bizdə? Bir də burada diqqətli olur. Yəni, reponu, faktiki olaraq converted listin içindəki bu repo var. Biz onun return value-sunu, return value-sunu, yəni listin funksiyasını, return value-sunu testin içində mock elədik. Və onu dedi ki, converted data ilə. Yəni, conf testdən gələ narahat olma. List gəlsin, amma mən istəyən listə gəlsin. List şəkildə gəlsin. Və indi deyirəm ki, result. Ötürürəm həmin o converted list use case-inə. Nəyə? Mənim bu mock olunmuş repoma. Reponun içində list var funksiyası. Mock eləmişəm. Ona return value vermişəm. Deməli, o safe şəkildə ötürülə bilər converted list use case-inə. Və deyirəm ki, repo. Bu da vacib məsələdir ki, yoxlayasınız ki, həqiqətən də mənim mock repomla istifadə olundu. List assert called list. Və assert edirəm ki, result bərabərdir nəyə? Converted data. Use case-im burdadır. Mən mock elədim onun reposunu. Yəni, repo ötürdüm, mock elədim. Elə təsəvvür ki, database-dən nəsə bir list gəlir, amma faktiki olaraq o deyil artıq. Çünki mən onu mockladım və mənim istədiyim bu converted datanı ötürdüm list şəklində. Mən iddia edirəm ki, testimiz keçir. Əla. Həqiqətən də 21 test pass oldu indişanda. Bu biraz yaxşı məsələdir. Çünki icazə verir bizə ki, database olmadan və yaxud da faktiki olaraq deyək ki, hansısa bir API-miz olmadan onu mock edək, onu dəyişək yoxdur və kodumuzu da, testimizi də yazmağa, kodumuzu yazmağa davam edək. Bu məqamda mən nə eləmək istəyirəm? Bu məqamda mən commit yazmaq istəyirəm. Git start. Belə başa düşdüm ki, bu da biraz böyük hadisədir bizim üçün. Git add a. Git commit m. Git commit m-dən biz nə eləyik? Deməli, biz added first use case and PyText texture for converted data. Və mock the fake data. Çox belə bəyəndim mən bunu. Burada sual var, yoldaşlar. Yox, deyiləmi. Davam edək onda. İkincə, iki-üç dənə də
Dəyişiklikdən sonra bu epizodu da sonlandıra bilərik, çünki mən yenə yoruldum. Fikrimiz var idi ki, bir iki epizoda bitirək API, amma belə başa düşürəm ki, bu xəmir hələ çox su aparacaq. Amma əladır. İndi isə təklif eləyirəm ki, biz neyiniyək? Fake memory yaradaq. Fake memory dediyim yəni fake repository yaradaq. Elə təsəvvür eləyək ki, bizim dəhşətli bir fake database-imiz var. Yəni repositorimiz var, amma onun adını qoyuram mən memrepo, yəni memory repo və bu saxta repodur, yəni saxta repozitoridir. Amma heç nə mane olmur da biz saxta repozitorimizi yazmağa. Saxta repozitordan istifadə etməyə. Onun üçün də nə edirəm? Mən gedirəm bir repozitor layer əlavə edirəm. Deyirəm repository. Bir müddət sonra bu faktiki database-də işləmək üçün repozitor olacaq. Repozitoru bizdə nədir? Paketdir. Niyə saxtasını yaradırıq? Çünki mən istəyirəm development-i davam edəsəm. Mən asılı qalmaq istəmirəm. Hansısa bir operational və ops-dan asılı qalmaq istəmirəm. Mən devin istəyirəm davam edəsin hadisəsi. Və bir dənə belə memrepo adında bir memrepo EY adında bir klas yaradacağım indi. Klasın içinə baxaq. Yəni, biz converted modelini götürdük. Memrepo'nu data götürürük. Və converted'in içində mən self datadan geri list qaytarıram. Yəni converted datanı list şəklində memrepo'nun içində geri qaytarıram. Bu da belə, yəni bu şəkildə və self data da bizdə elə bir şey deyirik ki, əslində converted from yəni dictionary-dən biz converted modelini yaradıb geri qaytarırıq və burada bir dənə xüsusi dəyişiklik eləmək lazım gəlir. İlərdə bu bizə lazım olacaq. Biz converted from dicti yoxdur. Yəni indiki halda bizə lazımdır ki, onu da seriyalar, onu da from dict və to dictini yazaq. O da yoldaşlar yenə də eyni şey. Yəni mən bunu götürürəm burada və bura qeyd edirəm. Hansı ki artıq memory icazə verəcək ki, onun from dictindən istifadə edək. Və bir dənə sadəcə xoşuma gəlməyən bir şey var converted modelində. O nə idi? Biz bal var. Bilməsiniz ki, sualınız. Biz converted domain modelində date time-ı özümüz avtomatik olaraq yaradırıq. Yəni bu işi yıxmışıq əslində faktik olaraq modelin üstünə. Bu da ilkin şərtdə bizə lazım idi, amma indi bizə lazım deyil. Ona görə mən bunu buradan fərq edirəm. Mən çöldən göndərəcəm. Converted data yaranarkən göndərəcəm həmin date time-ı. Bu belə çıxır ki, mən getməliyəm servisə. Converter-imi düzətməliyəm burada. Və o mənə qaytarmalı. Mən onu ötürməliyəm. Converted at date time now. Yəni çöldən ötürürəm artıq. Və mən bu importlarıma nəsə oraya birdən bıraq. Import date time. Bu dəyişikliyimizi də elədik. Digər dəyişikliyimiz burada bizdən tələb olunur ki, conf test yadınızdadır, bunu geri qaytarırdı. Bizdən tələb olunan odur ki, bunu da artıq biz bu şəkildə importu düzəldəcəm. Converted
deməli import import data. Bu dəyişikliyimizi də etdik və bir dənə əlavə mən fixture yazmaq istəyirəm. L fixture məndə faktiki olaraq konversiya dict qaytaracaq. O da nədir? Niyə? Mən onu artıq sonradan istifadə edəcəm. Burada nə edirik? Biz bir converted dictionary yaradırıq. Daha sonra list of dict yaradırıq. O sanki converted data faktiki olaraq. Niyə? Çünki o from dict eləyəndə mən bunu ötürəcəm ona. Və gəlirəm indi testimi də düzəldirəm. Bu yəqin ki, baxaq görək nəyi dağıtmışam ümumiyyətlə. Baxaq görək. Bir testimiz fail olub. Baxaq. If converted model is created. If burada çünki mən converted at ötürməmişəm axı. Date time. Now importumu da düzəldirəm. Import. Burada unused importlar, unused variable-lar və s. Mən heç bir narahat olmam. Biz sonra bunu avtomatik olaraq flake, black və isort-dan hamısını silədik. Mən ona görə orada burada baxdırmaq istəmirəm bu səbəbdən. Baxaq görək testimiz keçirmi. Module date time has səhv yazırsan da onu. Date time. Əla. Qırılmış testimi də düzəltdim. İndi isə fikir verirsiniz deyəm, bağlayaq hamısını. Biz repozitoridə fake memory of yaratdıq, amma onu testin yazmadı. Bu praktikadır. Ona görə test yazırıq. Test. A repository P1. Repository-nin testi də əslində olduqca sadədir. Mən sadəcə onu götürüb buradan bura kopyalayıram. Üstündən keçək. Biz memrepo-nu import edirik, converted domain modeli import edirik. Daha sonra converted dict-i conf testdən inject edirik. Yəni faktiki olaraq list of dict gəlir. Bax bu converted dict. Yenə deyirəm ki, memrepo-nun converted text-ini yarat. Nə ilə yarat? Converted text-dən. Gəlin memrepo-da açın burada. Onu sizə aydın olacaq. Self datanı ötürdüm. Self datanın içindən dictionary götürdüm. List of dict axı. Buna iyi yox. Daha mükəmməl şəkildə necə yaza bilərəm? Deyək ki, yazaram ki, bu converted dict-dir. Ya da dict yazın. Bilinsin ki, bu dictionary-dir. Dictionary-ni ötürürəm from dict-də. Və burada isə eyni şey əldən edirəm. Yenə eyni şey yazıram. Bunu da yenə dict yazıram. Və yoxlayıram ki, repo-nun listi ilə mənim faktiki convert olunmuş. Bax, bu listin bərabərdir. Yəni, database-dən sanki gələn listlə, əllə elədiyim list bərabərdir. Baxaq. 22 test. Repo list result parametrdə odur ki, bir müddət sonra parametrlər ötürə bilərik. Yəni, memrepo-ya deyək ki, yoxluyur. Atıram da, məsələn, JPEG-in axırı belə olan, source class-ı bu olan JPEG-i gətirsin mənə və s. Filtrlər yaza bilərik, uzun sözün qısası. Onun üçün parametrlər ötürə bilərik. İndiki halda bizdə parametr falan yoxdur və mən bu şəkildə yazdım bunu. Bu da bizdə kifayət qədər alındı, belə deyək, əgər sözü düz seçdiksə. Xeyli şey görəm, mock da var, hər şey var bizim bu live stream-də. Commit zamanıdır. Commit zamanıdır. Çox xeyli şey dəyişdik burada. Niyə deyindi? Git R. Deyirəm ki, git commit M. Edit fake repo. And tests. Və bir şey demək converted that field is as that is not auto created anymore. Dəhşət. Və bu da bizə commitimiz git log
Bəli, hər şey qaydasında. Bağlayıram hər şeyi. Və bir dənə də bir şey deyək. Yoldaşlar, artıq saat yarım. Sonra da baxanlar da əziyyət çəkməsinlə belə deyək. Nə eləmək istəyərəm mən indiki halda? Biz nəyə yazdıq? Deməli, bir də üzərindən keçirik. Domain modellərimiz var. Serializerimiz var. Service layerimiz var. Use case layerimiz var. Saxta repomuz var. Əslində, saxta da use case-imiz var. Buradan belə çıxır ki, mən əslində indi çox böyük sevinclə ilk API-mi yaza bilərəm. Necədir bu sizin üçün? Məncə, hamı bu möhtəşəm günü gözləyirdi. Onu yazaq. İndi baxaq. Deməli, entry points-imizdə REST var. Onun üçün də convert py var və o da nədir? Sadəcə blueprint yazmışıq. Bizə də saxlamışıq. Mən nə eləmək istəyərdim? İlk öncə bir dənə saxta burada data yaratmaq istəyərdim. Bu narahat olmayın, sonra bu ləğv olunacaq, amma indiki halda bizə lazımdır bu, çünki heç bir database-imiz falan yoxdur. Mən bunu bu şəkildə yazıram. Nədir? Get converted list. Mən müxtəlif bir neçə dənə converted datanı listə geri qaytarıram. Bu ona görə ki, API-li istifadə eləmək istəyirəm onu. Burada sözsüz importlarımız düz deyil. İndi deyirəm ki, import date time, onları fix edək dərhal. Import date time, sonra import UI'da var bizdə. Sonra nə var? From source domain. Domain, import model var. Fix elədi erroru. Importlarımız düzəldi. İndi bir dənə ilk endpointimi yüksəksiniz və yazıram bura yoldaşlar. Siz də salut eləyə bilərsiniz. İnirik. Bu nə importları düzəldək sonra gəlib izaha keçərik. Deyirəm from source repository main repo import main repo və blueprintin yanında response obyekt istifadə eləyirik. Deyirəm görə Flask'dan onu response'u da import edirik. Use case import edemeliyik. From source use cases import converted list use case ve import JSON bir de biz bu serializers'ı import edemeliyiz. Deyirəm ki, from source serializers model import converted. Ne oldu? Niyə görmür onu? Converted JSON encoder. Niyəsə görmür onu. Gəlin, baxaq görək. Niyə görmür onu? Biz serializer yazmamışıq axı. Converted JSON encoder yazmamışıq. Yazmamışıq, indi yazarıq. Dərhal gedək onu yazaq. Çünki orada bizə converted serializer eləmək lazımdır. Bəli. Yazırıq bura. İndi burada, burada da biraz izahda qalaq istəyirsiniz. Mənim converted from'um faktiki olaraq deyək ki, artıq onda nested serializing edirik də biz burada. Biz bunu da fix edəcək daha gözəl şəkildə yazırız. Amma manual hələ ki, bu işimizi görəcək. Və JPEG-JSON encoderlə və PDF-i də PDF-JSON encoderlə serialize edirik. Datetime da serializable data deyil. Ona görə mən onu string-ə convert edirəm. İndi isə bu işləməlidir. Converted JSON encoder-ə də tapdım. Bəli. Ola bilərim ki, biz mən indi bir şey ağlıma gəldi ki, niyə conf testəcəm bir dənə biz
Return etmişik, bir neçədən etməmişik. Yaxşı sualdır. Gəlin, 3 dənə də bundan yazaq. 3 dənə də bundan yazaq. Bir conf testimizdə vafiq olsun. Və conf testdə yeni fixture yazıram. Yeni fixture isə deməli converted dict adlanır. Converted dict odur ki, mən listdən converted list of converted data gətirməliyəm. Amma bunu belə edirəm. Deyirəm pytest texture və bu funksiyanı da bura qeyd edirəm. Nə deyirəm? Model converted for bir dənə single converted dict qaytarıram. Və onu da listin içində deyirəm ki, model converted from dict, bu dict. Burada dict artıq qaytarır, amma dict burada isə converted dict. Düzdür. Növbəti addımım. Növbəti addımım. Bizim REST API-mıza, yəni nə deyib biz? Biz götürdük entry point API-da artıq bir dənə ilk endpoint-imizi olduq. Biz Flask-ı run edib onu yoxlaya da bilərik, amma bundan qabaq sözsüz ki, biz test yazmalıyıq. Deyirəm ki, test REST py. Test REST py-da mən götürürəm belə bir data yaradıram. Data məndə nədir? Yenə mən getConverted deyə bir helper funksiya yazıram burada. Hansı ki, mən onu indi istifadə edəcəm. Import tərbüzəri deyirik, dateTime. Sonra deyirəm from source domain import model və import UI import UI bu da import UI errorumuz yoxdur və biraz da indi mock patch-dən danışaq. Burada da yenə yoldaşlar diqqətli olaraq mən sizə yeni bir məlumat verirəm burada və xüsusi əhəmiyyətlidir. Unit test-dən mock-ı import eləməliyik. Deyirəm from unit test import patch daha doğrusu patch. Patch yox, mock. Çünki bunun içindən patch. Mock bəli. İndi bu nədir? Bizim source, entry points, API, rest, convert, converted list. API, rest-in içində converted list var ki. API, rest-in içində mi? Sağırdım ki, mən yox, rest yox. Get converted list var. Rom list nədir ki? Repoları qatışdırdım hemen. Da. Converted list repoları qatışdırdım. Bir dəqiqə bir dənə baxım görüm mən niyə bu tərəfdəyəm. Nə baş verib burada? Deməli. Deməli biz converted yazdıq, converted listi yazdıq, serializer yazdıq, conf testi yazdıq. Fix cavabı elətdik.
Ha, burada API use case. Biz burada rest yok yazarız. Aa, ben arkadaşlar. Her şey düzeymiş. Ben sadece bir şey yolumdan sarktım size. Patch'a bağlı. Ben de başa düştüm. Niye? Niye bağlısa baş verip. Hemen bu importları düzeldim. Converted import oldu. Import JSON oldu. Tüm serializer'ımızda import edilmeli. Bir from source serializers model import converted JSON encoder. Ha, eyvallah. Niye bunu source endpoints API REST içindeki converted list use case sanırım? Mən ümumiyyətlə use case'in içindeki converted list'i patch eləmirəm. Mən REST'in içindeki use case'i patch edirəm. Burada fikir verirsiniz, import eləmişəm. Mən bunun içindən importu patch edirəm ki, mock patch edirəm ki, faktiki olarak use case'i yox. Mənim istifadə etdiyim, mənim istədiyim data çağırım. Yəni, use case'in özünü istifadə etmədən burada converted list use case özünü istifadə onu patch edirəm. Və burada da mən götürüb source entry points use case converted listin içindeki converted list use case'i patch eləsəm onun heç bir effekti olmayacaq. Çünki bu patch runtime-da baş verir. Runtime-da da olduğu üçün mən REST-də istifadə olunan yani orada import olan converted list use case'i patch eləməliyəm. Bu idi nüans. Sonra bunu da deyəsiydim. Mən özüm saxladım. Və mock patch-in nüansı budur ki, ancaq runtime-da görünən şeyi siz import edəməlisiniz. Fayla fikir verməyin. Yəni modeli mən deyək ki, hansısa bir endpoint-də import eləmişəmsə, mən bu içindəki deyək ki, faktiki fayl olaraq domain modeldəki modeli yox, import olunmuş modeli patch eləməliyəm. Ona görə də mən deyirəm ki, hə, buyur, get buradakı REST-in istifadə etdiyi converted use case-i mock elə və mock user case kimi də arqument kimi ötürürəm test get-in içinə. Onun return value-sinə converted list deyirəm. Converted list də faktiki olaraq burada əl üstü yaratdığım bir şeydir. Get converted-dən converted modeli yaradıram və onu listin içində geri qaytarıram. Sonra da slash converted-sə get request göndərirəm. Bu arada həmin bu client deyəsiz ki, hardan gəlir? O bizə Pytrolog yox. PyProject tam oldu. O bizə PyTest class'dan gəlir. Yəni onu dependency kimi install etmişik. Bu test klientdir. Hansı ki PyTest class bizə onu dependency injection kimi yəni icazə verir ki, götürək istifadə edək. Və response'dan geri gələn datanı dekod edirəm. Dictionary yaradıram. Daha sonra bu converted list'i mən təzdən dump edib bir də load edirəm və assert verirəm ki, həqiqətən də bunlar bərabərdir ya yox. HTTP response yoxlayıram ki, 200 gəlib və MIME type-ı da yoxlayıram ki, bu application JSON-dur. Yəni, həqiqətən də mənə JSON data gəlib ya yox. Bu da belə. Amma mən bunu run etmək istəyirəm. Baxaq görək. Deyəcəyim. İşte test kit var orada. Test. Ha, test kit de var bəli. Həqiqətən də bizim bu endpointimiz slash converted endpointimiz gedək baxaq ona. Mənə geri bir converted list use case'ini ötürdüm. Əllə yaratmışam da sözsüz ki bunu birazdan sonra deyir ki bu database'dan oxuyacaq. Sonra mən onu use case vasitəsilə yani farklı use case'e ötürəcəm. Database'in verdiği fonksiyonallığı orada istifadə edəcəm. Mənim daha doğrusu repository pattern'ın verdiği fonksiyonu istifadə edəcəm və sonra da response olaraq geri qaytaracağım. Bu live stream'ların problemi budur ki, durduq yerə adam özünü saçdırır.
İndi isə, hə, bu, əgər bu sizi belə deyək, satisfy eləmədisə, mən çox istəyirəm ki, bir dənə VSG fayl yaradaq və onu onu neyləyək? Onu run eləyək, görək, ümumiyyətlə, flask run eləyə bilirik biz. Mən ona görə burada bir dənə VSG fayl yaradıram. VSG fayla da flask config götürürəm. Create app deyirəm, entry points API app'dan. Bunu da yenə yadımıza salaq istəyirsiniz. Bizim entry pointimiz var, sonra onun API var, onun içində də app var. App'in içində də create app var. Hansı ki biz config deyimi ötürürük ona və o test config, production config və s. çağırır. O da buradadır. Bizdə də test config, testing ötürməliyik belə çıxır ki. Onda mən gedirəm bu flask config-i export edirəm. Deyirəm export flask config. Adını qoyuram testing. Flask run-ı adama sala bilərsiniz necə idi? Orada bir adam varsa. Deyir ki, bu etdi. Run flask run. Belə idi. Python. Yazmalısın deyiz. Python yazdım. Ay yok işte de. Environment production niye geldi be? Peki. Var. Var. Belki de buraya yazın. Flask. Belə. Yox, görmədim onu. Okay. Testing böyük hərflərlə idi. Onun fərqi var, yoxsa əmin deyil. Yox. Orada mən kodun içində onu nəzərə almışam. Hətta baxın. Capitalize edirəm. Birin tını. Bəs yaxşı, fast crawl versən. Axtarmaq lazım. Anyway, məncə dəməli deyil. Baxaq. Və slash convert etsə işlədi, işlədi, işlədi. Baxın. Bu da sizin converted datanız. Bir müddət sonra bu escape-ləri də aradan qaldıracaq. İndiki halda elə bir JSON kimi gəldi, hə, JSON da həqiqətən də convert olunub. 4 dənə bizim convert datamız var və o da həqiqətən də serialize olundu, geri qayıtdı. Düzgün olunub olunmadığında şübhəliyəm, amma kurumla bir dənə yoxlaya bilərik, görə şeydən necədir. Mən bir dənə bu götürüm bunu və deyək ki, burada da list gəlir və bunlar da escape olub. Çünki, məncə belə də olmalı da başqa cür necə olsun ki? Axı dırnaqdadır bu da. Postmanla yoxlaya bilərsən, bəlkə o da. Hə, postmanla yoxlayaq. Postmanımızı tam eləyək. Osman oraya gidip Osman yani Osman'a olabilsin burada müxtəlif endpointlar var. Mən bunu tərəfə çəkin. Hansı sensitive datanı göstərmək üçün axtarda. Adını qoyuruq ki, deyək, ups. Oldu. New. New collection. Collection adını qoyuram. Flask. Flask. Yes. Okay. Bu çox balaca görsən, yəni bilmirəm. Onu da necə düzəldəm. Yox. Safe.
Okay. Və bunun içində mənə add request edirəm, get request-i. Onu da buradan götürürəm. Burada belə bir şey edirəm. Sen dedi. Ay yok, burada da biraz. Bunu indi baxaraq görüm. Çünkü ben ileride zaten bunu değişeseydim. Ola bilsin Row hansı. yanında ne gösterir Marvel'da? Rol. Aşağıda mı sen pretty row? Ha, okay. Presede JSON'du da burada. Ha. Ya orada da. Ha. Bunu indi baxaram görüm bu escape'leri. Python mı elədi yoxsa mənim custom serializer mi elədi? Ola bilsin mənim serializerda problem var. Ama məqsəd hasıl oldu da yoldaşı. Yani biz deyirdik ki bunu da ad verək. Deyək ki get onBear text. OnBear text. Yani bu epizodu hem burada ve artık zirvede sonlandırabiliriz. Belə bir mümkünse. Biz neyin edin? Her şeyi bağlayalım. Bu nasıl edin? Biz domain modellerimizi yazdık. Biz fake repositorimizi yazdık. Biz serializerimizi yazmışıq. Service layer'ımızı yazdık. Hatta use case'imizi yazdık. Hansı ki o fake repo'dan istifadə edir. Ve mühteşem API'mizi de yazdık. O da hansı ki fake use case'den istifadə edir. Niye fake'ler değil? Çünkü hal-hazırda bizde ne farklı database var, ne schema var, ne database datamız var. Bunu ona göre edirik ki, heç bir development'imiz dayanmasın ve testlerimizi de safe şekilde yazmaya devam edelim. Bugün mock patch vesaire hakkında öğrenmiş olduk. Custom serializer necə yazılır, onu da öğrenmiş olduk. Xeyli irəlilədik. Bence epizod 2 bununla sonlanır. Epizod 3'de ben yine ya API yazarım ya epizod 3'de Fəqanə git. Best practice gösterir. Çünkü ben iyun ayında böyle deyim. Mezuniyetteyim, çalışacağım. Hemen o vaxtı siz, ayıraq live streamlere, yani vaxtım olsa istirahatdan tabii ki. Onda yeni bir şey eləyə bilərik. Ama indiki halda kifayet kadar yaxşı ilerledik. Sual var mı yoldaşlar? Eğer sual yoksa live'ı sonlandıraq. 1 saat 42 Sağ ol, dakikada rekord teşekkür gelir. ederim. Çok sağ ol. Eşk olsun. Eşk olsun. Push eliyorsan zahmet olmasa Şehriyar. Niye? Push. Ha, doğrudan ikamet Çok sağ ol. edeceğim. Ana, bunu da ne koyalım adına? Adını, bunu da bu tarafa çekeyim. Adını koyalım ki bu bizim ilk endpoint'imiz ilk tantanalı surette git kanalı. First endpoint. Endpoint mock use cases for the And custom generation. ne? And custom generation, ha? Custom Ne yazıyor? generation Akırın ne? Heşne heşne. Custom class generator yazır da. class generator yok. generic Custom. class'lar yazır da. Serialize edildim. Custom. Böyle bitti. Bu da ne kamitim acil koşuyor. Onu da tantanalı surette. Ops. Əla, epizod 2-də bitdi, push olundu. Mən de video chat eləyəndən sonra bütün bu recording düşəcək. Onu da YouTube'a qoyub, on linki de YouTube linki de sizinlə bölüşəcək. Mənim sesimi kesersin Şerif. Yo öyle ne var oldu? Boş gördüysen. Kuştansa olmalıdır. Olmalıydı. Hiçbir şey. Oldu zamanlar. Gelen görüşlere de sağ ol, teşekkür ederim.
Sağ olun, təşəkkür edirəm. Çox sağ ol, Şəhriyar. Əziyyət çəkirsən. Çox sağ ol, Ayaz. Eşk olsun. Sağ ol. Leave.